İspalı topuqdan aşağı keçitmək, nədir, uzatmaqdır, haramdır. Buxari Rəhimullah rivayet edir, 5787-ci hədisdir. Deyir ki: Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Mə əsfələ minəl-ka'bəyni minəl-izari fə finnar." Paltarın, paltarın, həmin izarın alt geyiminin topuqdan aşağıda olan hissəsi oddadır, deyir. Bu müstəqil ayrıca hədisdir. Paltarın topuğdan aşağıda olan hissəsi oddadır. Sonra tilimizdə gələn başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Mən jarrasau bahu khuyala la lam yandurillahu ilayhi yawmal qiyama." Kim paltarını təkəbbürlük eliyərək, fəxrlənərək yerlə sürüyərsə, qiyamət günü Allah onun üzünə baxmaz ləfslərə bax, ayrı-ayrı, ayrı-ayrı, ayrı-ayrı e, ləfslərdir. Ayrı-ayrı b deyək ki, cəzalardır. Bax, birinci də deyir ki, topuqdan aşağıda olan hissəsi oddadır. Ümumidir. Ümumi. Burada heç bir fərq yoxdur. Topuqdan aşağıda olan hissəsi oddadır. Ona görə əzab vəd edilir. Buna görə nə var? Əzab vaidi var. Deməli nədir? Paltarın topuqdan aşağı uzadılması nədir? Günahdır. Ondan sonra ikinci hədis Bunun biraz da şiddətli forması. Yəni kim paltarının topuqdan aşağısı uzadarsa bu onun da haramdır. Amma bunu biraz da bu fəxrlənərək, təkəbbürlərək eləyirsə, burada haramlıq biraz da şiddətlənir. Allah onun üzünə baxmaz deyir. Allah onun üzünə baxmaz. Bu da Sunəni Tirmizdə gəlir. Və şeyx buyurur ki, burada şeyx Abdurəzak deyir, bəzidir xeyr əhlidir deyir. Biz görmüşük. Bu bu məsələlərdən də məlumatlı olublar. Yaşdılardan olsa, bizdir onlara bu xəbər veririk vermişik deyir. Gördüyümüz deyir nə olub? Dərhaldir paltarı əllə tutub, həmin o yerə qaldırıb, dərhal gedib dərzinin yanına. Dərhal gedib dərzinin yanına ki, hətta bu ə, haramdan qurtulsun deyə. Bu da nə deyir? Onun deyir xeyirə hərisliyindən, ə. haramlardan uzaq durmağına hərisliyindəndir. Və sonra başqa bir hədis. Yəni bu vaxtda hədislər çoxdur, qardaşlar. Başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Sələsətun 3 nəfər var ki, la yükəllimuhumullahu yawmal qiyamə" Allah onları qiyamət günü danışdırmayacaq. Allah onlarla danışmayacaq. Bax, birinci də deyir ki, toplanışa haramdır. İkincidə deyir ki, Allah onların üzünə baxmayacaq. Üçündə deyir ki, Allah onları danışdırmayacaq. Üç qism insan var. Kimlərdir? El-Mennanul ladzi la yu'ti shay'an illa minhu. Birincisi minnət eliyən. Elə bir şey vermir ki, deyir onu minnət eləməsin. Nəsə bir şey verir ki, məsələ, sonra minnət eləyir. Bunun minnət eləyir. Çox minnət eləyən. Allah onunla danışmayacaq. Allah onu qiyamət günu danışdırmayacaq. İkincisi, el-munaffiqu sil'atahu bil-halfi al-fajir. Öz deyir, e, satdığı əşyanı yalan bir adla onu gizlədən, eybini gizlədən, onu yaxşı göstərən və s. və bucür satan. And içir, andı, andı ilə öz o malının ehliyir, sənə satır yalandan. Və burada deyir, bu hədisin bu şərhinin bu hissəsində gəlir ki, burada deyir, bir neçə haram deyəcəm olum. 1. yalanan Allahı and içir. 2. E malındakı eybi gizlədir. 3. haram qazanc qazanır. Müslümanların malını haram yolla, icazə olmayan bir yolla alır. Aldadurum. Malının eybini göstərmir, gizlədir. Əlbuki nədir? Düzgün satışda nədir? Sən onun eybi varsa onu üzə çıxartmalısan, göstərməlisən. Amma burada bu nə deməkdir? Bu andının vasitəsiylə onu gizlədir. Və üçüncüsi məsələmizə uyğun olan. Deyir ki, və məsəblu izarəhu izarını deyir uzadan izarını yəni paltarını uzadan yəni topuqdan aşağı uzadan Allah onunla deyir danışmayacaq bu da müslimdə gəlir 106-cı hədis səhabələr qardaşlar bu imana bu məsələyə sırf bu məsələ çox sərt yanaşdılar çox həssas yanaşdılar səhabələr bu məsələyə çox həssas yanaşardı deyir ömər rədiyallahu anhu Hansı ki süp namazında onu gəlib yaralayıırlar. O o yaranın səbəbiylə vəfat edir Ömər rəziyallahu anhu. Ölümcül yaralanır. Ömər rəziyallahu anhu süp namazında özü də kimdir burada? Möminlərin əmiri, xəlifə, dövlətin başçısı. Bir dənə gənc gəlir və möminlərin əmrindən müjdəliyyət. Deyir ki, "Ey möminlərin əmiri, Allah elçisi ilə dost oldun." Allah elsinin sahabəsi oldun, onun dostu oldun və Allah yolunda da şəhid oldun. Müjdələr olsun sənə. Nə xoş sənin halı var deyərək möminlərin əmrini müjdəliyir. Və bu gəncin nə deyir? Paltarı yerlə yerə dəyirdi deyir. Yerlə sürünür, yerə dəyirdi. Bax. Ömər radiusullah an ölümcül yaradadı. Halbuki o yaranın səbəbiylə də ölür. Həmen o anda o gənc o halda görür dir o gənci mənim yanıma çağırın. Çağırırlar yanına və o gəncə deyir ki: "Ey oğlan, paltarını yuxarı qaldır deyr. Bu sənin Rəbbinə qarşı daha təkvalı, paltarın içinsə deyir, daha təmizdir. Paltarı içində daha təmiz, Rəbbin üçün daha təkvalı." Və şeyx Əbdurraq deyir ki, "Yəni Rəbbi üçün daha təkvalı niyə? Çünki sən bunu qaldırmaqla nəyisə haramdan çəkinmiş olursan." Rəbbinə qarşı təkbalı olmuş olursan və paltarın üçün təmiz çünki yerə dəymir. Və bu qardaşlar kişilərə aiddir. Qadınlarda isə nədir? Bu üzürlüdür. Qadınlara Peyğəmbər sallalləyhə və səlləm əksinə uzatmalarını əmr eləyib ki, hətta övrətləri görsənməsin. Qadınlarda səbəb nədir? Övrətləri görsənməməsi. Və bu, bu məsələdə qardaşlar, yəni alimlər buyururlar ki, bəzi insanlar bu məsələdə xətaya düşür deyirlər ki, yəni e, məsələ sadəcə qadağa sadəcə təkəbbürlü şəkildə uzadana gəlir. Amma məsələ belədir. Səhabələrin də üstündə durduğu qəti olan məsələlərdəndir ki, mücərrəd olaraq paltarı topuğdan aşağı keçirilməsi, keçirilməsi nədir? Haramdır. Bundan əlavə sən bunu təkəbbürlüklə eləyirsənsə, bu daha da haramlığı şiddətləndirir. Və bu haqqda e, məsəl şübhələrdən biri, gətirilən şübhələrdən biri Əbu Bəkr rədiyallahu anhunun Peyğəmbər sallallahu əleyhi və səlləmə sözüdür. Hansı ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bu cür hədislərin birini, yəni deyəndə, xəbəri verəndə Əbu Bəkir radiusullah anhu deyir ki, ey Allahın elçisi, mənim bəzən paltarımı deyir, mən qaldırıram, amma o bəzən düşür, bir tərəfi sallanır. Bir tərəfi topuğumdan aşağı düşür, yəni və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, sən onu təkəbbürlüklə eləmirsən. Çünki Əbu Bəkir radiusullah anhu arıq idi. Arıq idi, zəyif idi və o paltar izar ki var, bağlaram, məyən, məyən bir müddət hərəkət eləndən sonra, məyən bir müddət gəzəndən sonra o biraz aşağı düşə bilər, boşalır biraz. Və Əvvak radiyallahu anhu burada paltarın topuqdan aşağı mı geyinmişdi, yoxsa topuqdan yuxarı mı geyinmişdi? Topuqdan yuxarı geyinmişdi. Üzrü nəyə gətirir, nəyə soruşur? Deyir: "Ey Allahın rasulu, mən deyir, paltarımı bağlayıram, bəlkidirəm. Bəzən o boşalır, sallanır hansısa bir tərəfi." Yəni burada Əbubəkr radiusullah anhu yenə də orada hətta deyir ləfsdə ki, mən onu görəndə, biləndə qaldırıram. Mən onu görəndə, biləndə həmin o sidədən yuxarı qaldırıram e, ki, hətta harama düşməyim. Və bu haqqda başqa bir hədis də var. Onu Şeyx Albani də rəvayət eləyir və Şüeyb Ərnavut da rəvayət eləyir. Səhih hədisdir. Deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm, baxın. Hədisin dəqiqliyinə baxın. Möminlərin geyimi topuqları ilə dizləri arasındadır. Yəni baldırların ortasında. Əgər deyir, biraz aşağı salarsa, topuqların üstündədir. Topuqdan aşağısı isə deyir, oddad. Ləfsin dəqiqliyinə baxın və bu haqqda yəni bir çox alimlərin yəni bu məsələdə yəni ətraflı bir şəkildə izahları var. Və Şeyx Albani gözəl bir şəkildə bu məsələyə izah gətirir. Şeyx ibn Baz Rəhimullah da gözəl bir şəkildə izah gətirir ki, yəni bunların eynidirik. Bu hədisləri, bu rivayətləri biz hamısı eynidirik cəm eləyirik. Əsl odur ki, topuqdan aşağı olmaz. Hədisdə açıq aydındır. Ümumi odur ki, bax, burada vir var ümumi, bir də var xüsusi. Ümumi odur ki, topuqdan aşağı olan oddadır. Bu hissəsi haramlıqdır. Ha, biri topuqdan aşağı da salır paltarını. Əlavə olaraq da təkəbbürlük edir. Bunu təkəbbürlüyündən edir. İnsanlardan özünü üstün tutmaq üçün burda artıq haramlıq daha da şiddətlənir, iki qat artırır. Çünki təkəbbürlük özü özlüyündə haram olan bir əməldir. Hətta sən təkəbbürlük eləyib başqa bir işdə görsən, nə deyib, bu onun haramlığını daha da şiddətləndirir. Hətta Şeyx Şeyx Albani, Şeyx Albani deyir ki, bu təkəbbürlük məsələsini e, gətirərək Topuqdan aşağı paltar giyməlidir, icazəli görmək bu ümmətdəki şeytanın aldatmasıdır. Şeytan deyir, ümmətdən bəzi insanları deyir, bu şübhə ilə aldadır. Şeytanın şübhəsi deyir buna. Ona görə yəni bu məsələyə qardaşlar diqqət etmək lazımdır. Və bunu niyə şeyx burada gətirir? Bax. Bu ispalın bu hədislə nə əlaqəsi var? Çünki burada hansı bölmədə gətirdi? Və məlbasu haram. Giyimi deyir haramdır qeymidir, haramdır fe anna ustecabe lahu. Ona necədir duası qəbul olunur? Bax, duanın qəbul olunmasına əngellərdəndir, maneylərdəndir. Sənin geyidiyin paltar özü özündə halal olsa da, əgər sən ora belə bir haramlıq qatırsansansa, bax bu sənin duanın qəbul olunmasına maneylərdəndir. Ona görə isə çalışmalıdır ki, bu haramlardan, bu qadağalardan hamısından uzaq dursun ki, hətta, yəni onun duasına bir əngəl olmasın. Hamımız deyirik ki, duamız nədir? Qəbul olunsun. Duamız tez qəbul olunsun. Yeməyimizi halallaşdırırıq, içməyimizi halallaşdırırıq, halalla qidalanırıq, halalla qazanır, düzdür? Və ona görə geyimi də halallaşdırmaq lazımdır. Həm özü özlüyündə halal olmalıdır, həm də forması şəkli. Həm də forması şəkli. Nə dar olmamalıdır, nə şaffaf olmamalıdır. Nə də Bax, bu gün isbalı məsəl üçün aşacaq səviyyədə olmamalıdır.